Salam, hörmətli bizim Səda izləyiciləri. Kollektiv olaraq bugün də görüşünüzə əli dolu gəlmişik. Sovqat boğçamızı isə sizlərlə bir yerdə açacağıq. Buyurun, ekrana yaxın əyləşin, başladıq. Səyahəti sevməyən insan çətin tapılar. Gəzməyi, dünyanı görməyə kim istəməz ki? Səyahətinki də nədir? Birincisi, təbii ki, gərək yaxşı pulun olsun. Bəli. Bir düşünün, kimdir pulsuz səyahətə gedən? Təbii ki, bu absurddur. Qalmağa otel, gəzmək üçün avtomobil, muzeylər, tarixi abidələrin ziyarəti, yemək və daha nələr. Bunların hamısı bəyən pulsuz olur. Hələ otel demişkən, son bir neçə ildə Respublikamızda inşa edilən otelləri görmüşsünüz də yəqin ki. Düzdür. İçərisində olmasam da, xarici görünüşcə dünyanın mənəm deyən ölkələrinin otellərinə meydan oxuyacaq qədər əzəmətli və gözəl tikililərdir. Maraqlıdır, görəsən bizim mehmanxanalarımızı Avropa otellərindən fərqləndirən başqa hansı özəlliklər var? Və yaxud da varmı? Olmamış olmaz. Yaxşısı budur, gəlin Elmira'nın otellərimiz və onların özəllikləri ilə bağlı hazırladığı sujeti izləyək. Maraqlananlar biraz da yaxın əyləşə bilər. Otellər qonaq evi sayılır. Burada müxtəlif ölkələrdən üst tutan rəsmi və qeyri-rəsmi insanlar qonaq olur. Onlar ölkəmiz haqqında fikri məsələ otellərdə formalaşdırırlar. Gəlin görək otellərdə milli adət-ənənələrimiz necə təbliğ olunur. Hər il Azərbaycana minlərlə turist gəlir. Onların yeni ölkə barəsində təsəvvürünün formalaşmasında ilk olaraq qonaqladıqları məkanlar da çox təsir göstərir. Dünyaca məşhur otel şəbəkəsinin ölkəmizdə inkişafı bir daha göstərir ki, Respublikamıza olan maraq günü-gündən artır. Bakıda fəaliyyət göstərməyimizdən qürur duyuruq. Otellər şəhərə açılan mənzərə heyranlıq doğurur. Azərbaycanın çayı milli mətbəxi qonaqlarımızın çox xoşuna gəlir. Ən çox tələb olunan qurtaq, baklava və digər şirniyyatlardır. Otellərdə digər diqqət çəkən məqam isə stol üstü məlumat kitablarının olmasıdır. Turistlər bu kitablar vasitəsilə Azərbaycan tarixi və mədəniyyəti barədə ətraflı məlumat almış olurlar. Də xaricdən ölkəmizə üst tutan işgüzar insanlardandır. O, öz biznesini inkişaf etdirmək üçün buradadır. David Azərbaycan mətbəxini çox bəyənir. Bakının memarlıq üslubuna heyran qaldığını bildirən qonaq, şəhərimizin tarixi ilə də yaxından maraqlanır. Azərbaycanın milli mətbəxini çox sevirəm. Təndir çörəyinizi, pendirinizi, kababı çox bəyənirəm. Şəhərə gəldikdə isə Bakı çox qədim, eyni zamanda müasir şəhərdir. Burada işləməkdən zövq alır. Mütəxəssislərin fikrincə, otelçilik hər bir ölkənin mədəni və iqtisadi inkişaf səviyyəsini əks etdirir. Ona görə də mehmanxanaların istər interyer, istərsə də mətbəxində ölkəmizin milli elementlərini əks etdirmək, qonaqlarda mədəni irsimiz barədə təsəvvür formalaşdırmaq vacibdir. Otelin içinə daxil olanda həm yataq otağı, həm belə deyək də zallarında müəyyən mənada biraz bu mənada xəsislik görürük. Milli suvenirlərindən tutmuş hər hansı bir cizgilərə qədər biz onların yaddaşına həkk etməliyik bu ölkəni. Dünyanın dörd bir yanından ölkəmizə üst tutan qonaqları qədim və müasir Azərbaycanın hər bir incisi maraqlandırır. Otellər isə mədəniyyətimizi təbliğ etmək üçün ideal vasitə hesab olunur. Bizim xalçalarımız var. İndi Kəlağayı bilirsiniz ki, UNESCO-nun məşhur siyahısına daxil edildi. Saysaq en qədər bu qədər bizim bu həm qədim, həm müasir dövrün atributları var ki, onlar mütləq istifadə olunmalıdır. Təndir çörəyimiz var, düzdürmü? Kababın müxtəlif növləri var, ayran var, ağartı məhsulları var, pendirlərimiz var çox gözəl, ləvəngimiz var, pulovlarımız var. Bu çeşidlər, bu da atribut sayılır əslində. Hətta milliliyimiz otellərin mətbəxində də qorunur. Belə ki, yemək menyusunda milli yeməklərimiz üstünlük təşkil edib. Turistləri Azərbaycanın milli mətbəxi daha çox maraqlandırır. Onlar bu yeməklərdən aldığı ləzzəti heç bir yerdə dadmadıqlarını bildirirlər. Bizim otelimizin güşəsində də, yəni hər gün səhər yeməklərində də, məsələn, breakfastlərimizdə, yəni ingilisində səhər yeməklərimizdə də sırf Azərbaycan mətbəxi, yəni Azərbaycan bölgələrinə müraciət edirik. Məsələn, Şamaxıdan məsələn bizim pətək balımız gəlir, Naxçıvan pendirimiz olur, yəni İsmaillidən pendir çeşidlərimiz olur, məsələn, Zirədən pomidor, yəni hər bir zonamızın özünə uyğun olaraq, yəni öz tərəvəzlərimiz, öz çeşidlərimiz, yəni meyvə çeşidlərimiz, tərəvəz çeşidlərindən istifadə olunur və bu bizim oteldə xüsusi bir güşə kimi təqdim olunur. Belə bir güşənin yaranmasına səbəb də elə turistlərin Azərbaycan mətbəxinə olan marağıdır. Milli mətbəximizin sehri və dadı hətta bir çox turistləri ölkəmizə qonaq gəlməyə vadar edir.
qonaq vardı, məsələn, keçən səfər gəldi, mən eşitdim ki, sizdə gözəl lavaşlar olur, yəni lavaş hazırlayırsınız, yəni qutabları necə edirsiniz, yəni sırf biz onu qonaqların qarşısında hazırladıq, yəni onlar gördülər ki, bu lavaşın hazırlanması, qutabın hazırlanması, necə ki, nənələrimiz, babalarımız hazırlayır, o dadı bizə çatdırıblar. Biz də çalışırıq bundan sonra gələn Azərbaycan, yəni həm vətənimizdə gələn qonaqlara, həm öz gənc nəslə onu necə var, hələnsinə də çatdırırıq. Milli abu-havaya içəri şəhərdə yerləşən otellərdə daha çox rast gəlmək mümkündür. Belə ki, balaca yastıqçalar, xalçalar, milli aksesuarlar turistlər tərəfindən daha çox maraqla qarşılanır. İlk öncə bizim otelin dizaynı milli üslubdadır və biz çalışdığımız qədər bütün ornamentləri qoruyub saxlamışıq. Bundan əlavə bizə gələn turistlərə biz ətraflı informasiya veririk, həm bizim arxitektura barəsində və milli adət-ənənələrimiz və yeməklərimiz barədə. Mütəxəssislər də hesab edir ki, otellərin dizaynı və memarlıq üslubu ən böyük məlumat mənbəyindən biridir. Dizayn baxımından müasirliyə üstünlük versələr də, elə turistlərin marağı məhz milli ornamentli memarlıq üslubunda olan otellərədir. Belə, bugün Azərbaycan dünyanın diqqət mərkəzindədir. Odur ki, ölkəmizi dünyaya düzgün şəkildə tanıtmaq üçün çalışmalıyıq. Milli mənliyimizi qorumaq şərti ilə təbii ki. Elmira Manaflı, Əfqan Pənəxoğlu, Ülvi Rəhimov, Lider TV. Qonşumuz Əsmərin dodağının üstündə kiçik qara xalı var. Deyir, məni tələbə yoldaşlarım Cindy Crawford'a bənzədir. Həqiqətən də bəzən xallar gözəlliyə gözəlliyi qatır, bəzən də arzu olunmaz formada və namünasib yerdə peyda olmaqla insanın həyatını zindana çevirə bilirlər. Məsələn, elə uzaq qohum olan Əli dayının oğlunun burnu üzərindəki qara iri xal kimi. Hətta belə xallara cərrahi müdaxilə edilməsi təhlükəli hesab olunur. Övladlarının xarici görünüşü ilə bağlı kompleks yaşamasını istəməyən valideynlər estetik klinikalara üst tutsalar da, məlum olub ki, belə bir əməliyyat üçün uşağın heç olmasa 18 yaşa çatmasını gözləmək lazımdır. Çünki o yaşa qədər dəri inkişaf edir və istənilən cərrahi müdaxilə fəsadlar törədə bilər. Xallar barədə daha nələr bilmirik? Ümumiyyətlə, bu bizim bədənimizdə nə üçün və hansı səbəbdən əmələ gəlir? Bu barədə Leyla danışacaq. İrəvanda xal qamadı, o xal nə xaldır, qoşa büzdürmürsən, görüm nə xaldır, qoşa büzdürmürsən. Deyilənə görə xalı çox olanın düşməni də çox olar. Araşdıraq görək, həqiqətən belədirmi? Deyilənə görə ibtidai insanlar bədənlərində qeyri-adili gördükdə ona məna verib inanc formasına gətirirdilər və bu illər, əsrlər keçməsinə baxmayaraq hələ də belədir. Deyilənə görə xüsusilə də yaşlı nəsil bu inanclara çox bağlıdır. Yoxlayaq? Yəqin düzgün olur. Özünüzün də xalınız çoxdur, belədirmi həqiqətən? Yəqin ki. Eldə sınanmış məsələdir, ola bilər. O barədə eşitməmişəm. Batil inanc və batil bir fikirdir. Folklorşünaslarımız deyirlər, el arasında xalla bağlı inanclar kifayət qədərdir. O dövrdə şairlərin şeirlərində, xalq mahnılarında belə xalın üzə yaraşdığından söhbət açıblar. Gözü xallı insanlar etibarsız, şübhəli və tərəddüdlü insanlar olurlar. Və bu ümumiyyətlə bəlkə bu belədir, bəlkə belə deyildir. Lakin insanlar öz sınamalarında bunu nəsildən nəslə ötürmüş, bir transfer etmişdilər. Yəni bu xalq ənənəsində, xalq bilgisində bu mahiyyət özünü həmişə yaşatmışdır. Ancaq Qabil müəllim bunların batil inanclardan başqa bir şey olmadığını deyir. Xal irsən də keçə bilər. Yəni atada və ya anada olan xal uşaqlarda eyni nahiyədə əmələ gələ bilər. Buna xüsusi bir məna verib don geyindirmək lazım deyil. Ürəyin üstündə xal olarsa, deyir ki, bu insanın düşməni ürəyin üstündədir. Və yaxud əlin içində xal olarsa, deyirlər ki, bu insanın səxavətlidir. Bu cür formalar batil inanclardır və heç bir əsası yoxdur. Heç bir əsası yoxdur. Yəni ki, o qədər əli xallı insanlar var ki, nə səxavətlidir, nə də varlıdır. O qədər ürəyin üstündə xalı olan insanlar var ki, nə düşməni var, nə də ürəyinə yaxın bir sirri var. Maraqlıdır, bəs bu xallar necə yaranır və ümumiyyətlə bu xallar orqanizm üçün təhlükəli ola bilərmi? Belli bir yaşta ortaya çıkabiliyor. Özellikle ergenlik dönemlerinde birden fazlalaşabilir. Herkes de çıkabilir. Güneşe bağlı olarak olabilir, tabii olarak ortaya çıkabilir. Bizim için benler ne zaman önemli? Eğer benlerde büyüme, renk değişikliği, kıllanma, kanama olursa mutlaka bunların bir doktora gösterilmesi lazım. Ya dermatolog ya da plastik cerrahi uzmanına.
Şimdi her benden kanser gelişir mi? Aslında her benden kanser gelişmez. Elə insanlar da var ki, üzündə xalların çoxluğundan kompleksə düşür. Hətta onlardan qurtulmaq üçün estetik əməliyyata belə əl atır. İndi anladınız ki, hər deyiləni ürəyinizə salmaq lazım deyil, amma nə olur olsun ehtiyatı əldən verməyin. Çünki ehtiyat necə deyərlər, igidin yaraşığıdır. Leyla Abbasova, Əfqan Bayramov, Lider TV. Görkəmli Türk hökmdarı Sultan Süleyman barəsində yəqin ki, eşitmişsiniz. Qəbul etdiyi qanunlar və ədalətə verdiyi önəm nəticəsində 1-ci Süleyman tarixçilər tərəfindən qanuni ləqəbinə layiq görülmüşdü. Heç bilirsinizmi ki, dünyanı zəbt edib müharibələrdə zəfərlər qazanmaqla dövlətinin şəninə şöhrət gətirən Sultan Süleyman ölüm ayağında nə vəsiyyət edib? Deyib ki, məni tabuta qoyanda bir əlimi çöldə saxlayın. Qoy hamı görsün ki, Fatihlər Fatihi Sultan Süleyman da bu dünyadan əli boş getdi. Bu kəlamı ilk dəfə eşidəndə sözlərdəki mənanın dərinliyi məni əməlli başlı sarsıtdı, düşünməyə vadar etdi. Doğrudan da bu dünya nədir? Nədir dünyanı bu qədər şirin edən? Görəsən bizə agah olmayan daha nə kimi sirlər var? Bu barədə isə əməkdaşımız Vüqar məlumat toplamağa çalışıb. Gəlin bir yerdə izləyək. Dünyada elə sirlər var ki, insanların, xüsusən də tədqiqatçı alimlərin daima maraq dairəsindədir. Bəzi sirlərin üstü açılıb, bəzilərinə isə hələ də cavab tapılmayıb. Gəlin onlarla yaxından tanışılaq. Dünya sirlərindən hansıları tanıyırsınız? Dünya sirlərindən piramida vardı, Misirdə yerləşən, Gipsdə. Sonra var Bermudes buzağı, hələ də yəni alimlər onu araşdırırlar, onun sirlərini belə tapa bilmirlər. Sonra var Tac Mahal, göz yaşına qərq olmuş bir yer. Dünya sirləri çoxdur, bir sadalaya bilmərəm, yəni ki, çoxdur, dünyanın özü də böyük bir sirdir. O barədə məlumatım yox. Bablistan, sonra Misir ehramları, Çin səddi. İlk növbədə başlayaq Misirdə yerləşən Xeops ehramından. Əvvələ bu tikili 146 metr olub, lakin sonralar onun yuxarı hissəsi dağıdılıb və indi o 137 metr təşkil edir. Bu piramidanın inşasına 20 il sərf olunub. Ən maraqlısı isə odur ki, tikilinin hər bir daşının ağırlığı 2,5 ton təşkil edir və həmin daşların o hündürlüyə necə daşındığı hələ də aydın deyil. Burada qayadan yonulmuş 20 metrlik nəhəng Sfinks heykəli qoyulub. Onu dəhşətlər atası da adlandırırlar. Digər sirli yer isə bizim eradan 300 il əvvəl mövcud olan əfsanəvi Troya şəhəridir. O möhkəm qala divarları ilə əhatə olunan ən qədim şəhərlərdən olub. İndi Türkiyədə, daha doğrusu Çanaqqala şəhərindən 30 kilometr aralıda yerləşən bu qədim ərazidə şəhərin yalnız qalıqları qalıb. Alimlərin diqqətini çəkən daha bir yer isə İngiltərədə yerləşən Stonehenge adlı qədim dairəvi tikilidir. Bu tarixi abidə bugünə qədər qorunub saxlanılıb. Dünya tarixçilərinin bu mistik ərazinin təyinatı barədə mübahisələri hələ də davam edir. Ən yadda qalan və təəccüb doğuran arxeoloji tapıntı axırıncı İngilis kralı 3-cü Richardın qəbri olub. Maraqlısı isə odur ki, bu məzar Leicester şəhərində avtomobil dayanacağının yanında aşkar olunub. Titicaca adlanan göl də ən maraqlı və sirli ərazi sayılır. Bir çox əfsanələrlə dolu olan bu göl Boliviya və Peru ölkələrinin ərazisində yerləşir. Gölə niyə bu adı veriblə bu məlum deyil. Titicaca gölü özündə bir çox xalqların həyatları haqqında sirləri gizlədir. Daha bir sirli abidə ABŞ-ın Virginia ştatında yerləşən Kriptos heykəlidir. Onun üzərində şifrəli mətn əks olunub. Abidənin ucaldığı gündən 24 il keçsə də bu simvolun mənası hələ də sir olaraq qalır. İngiltərədə yerləşən və bir çox müzakirələrə səbəb olan Çoban abidəsi də xeyli maraq doğurur. Alimlər 18-ci əsrdə ucaldan bu heykəlin üzərində yazılan 10 hərfli kodun mənasını 250 ildən çoxdur ki, çözə bilmirlər. Məşhur 5 rəngli göl isə Çinin Tücayqou təbii qoruğunun ərazisində yerləşir. Bir çox alimləri çaşbaş qoyan bu su tutar dünyanın ən gözəl və əsrarəngiz yerlərindən sayılır. Gölün özəlliyi ondan ibarətdir ki, su xameleon kimi rəng dəyişərək yax sarı, tünd yaşıl, yax da göy rəngə çalır. Onun ikinci sirri isə ətrafdakı göllərin suyu qurusa da 5 rəngli gölün suyu heç zaman azalmır. Polşanın qərbində Qrifin şəhərinin yanında yerləşən sirli əyri meşə isə daima tədqiqatçıların maraq dairəsində olub.
Meşənin ərazisində qeyri-adi ağaclar kök salıb. Eyni istiqamətdə əyilən bu ağacların sirri hələ də məlum deyil. Massiv dövlət tərəfindən qorunur və orada budanma işləri aparmaq qəti qadağandır. Dünyada belə sirlərin sayı çoxdur və hər biri bəşəriyyət üçün daima maraqlı gəlir. Biz sizləri onların yalnız bir qismi ilə tanış etdik. Növbəti süjetləri izləməyi unutmayın ki, həm yeni informasiya əldə edəsiniz, həm də vaxtınızı səmərəli keçirəsiniz. Vüqar Səfərli, Nurlan Şahbazov, Lider TV. Nənələrimizin, babalarımızın vaxtında ailələri xeyli geniş, ailə məclisləri isə haylı küylü olarmış. Niyə də olmayaydı axı? Təsəvvür edin, bir ailədə 8-10 uşaq. Zarafat deyil, hazır futbol komandası. Bu boyda külfəti də təbii ki, həyət evinə ancaq sığdıra bilərdin. Müasir dövrümüzdə isə tam əks tendensiya müşahidə edilir. Belə getsə, ailəsində övladlarının sayı 2-dən artıq olanlara qəhrəman valideyn adı veriləcək. Ailələr kiçik olduğuna görə yaşamaq üçün də daha komfortlu binalara üstünlük verilir. Hələ evin yeni tikirlərdən oldusa, onda sənin necə deyərlər, qabağında duran tapılmaz. Deyirəm, bizim bu Nurlan heç zamanə gənclərinə oxşamır. Dirəşib ki, mən evlənəndə özümə köhnə Xruşovka binalarından mənzil alacam. Nə deyim Nurlan, seçim səninkidir. Eşitməmsən, deyirlər niyyətin hara, mənzilin də ora. Xruşovka layihəli binalar 1950-ci illərdən tikilməyə başladı. Burada əsas məqsəd hər hansı memarlıq üslubuna bina tikmək yox, əhalini evlə təmin etmək idi. Bu binalar kvartal tipli tikilirdi. Müharibədən sonra Sovet hökumətinin tərkibində olan bütün respublikalarda tikinti və yenidən qurma geniş vüsət aldı. Sənaye şəhəri olan Bakının da demək olar, hər yerində Xruşovka layihəli binaların tikilməsi də məhz bu dövrə təsadüf edir. Elə indinin özündə də MDB məkanında 60 milyondan çox insan sözügedən mənzillərdə yaşayır. Xruşovka layihəli binalar 4-5 mərtəbəli panel tikililərdir. Belə evlərin qısa müddətdə tikilib istifadəyə verilməsi mümkün olduğuna görə o dövrdə məhz bu layihəyə üstünlük verilir. Əhalinin sırf məskunlaşması üçün tikilən evlərdir bunlar. Yəni burada memarlıqdan söhbət gedə bilməz. Sadəcə əhalini evlə təmin etməkdən ötürü tikilən tipovi evlərdir. Sonra bunların müsbət cəhəti odur ki, məsələn evin içində istilik sistemləri hamısı pollu idi. Başqa bir mənfi cəhəti zadı yox idi bu evlərin. Həm də möhkəm evlər idi. Xruşovka layihəli evlərin konstruksiyası möhkəm olsa da mənzillərin ümumi sahəsi çox kiçik idi. İstər otaq və dəhliz, istərsə də tavanın hündürlüyü köhnə daş və müasir evlərlə nisbətdə çox dar və yöndəmsizdir. Bu evlərin bir müsbət cəhəti də kvartal tipli və həyətyanı sahəyə malik olmalarıdır. Bugün Bakı şəhərindəki yaşıllıqların demək olar ki, əksəriyyətini elə bu binaların həyətindəki ağaclar təşkil edir. Və o evlərdə bugünəcən də böyük sosial problem yaşanmayıb. Yəni o evlərdən əhali götürsün, bir kütləvi şikayət eləsin, heç vaxt olmayıb. Çünki onlar möhkəm evlərdir, istilikləri olub. Sadəcə o evlərin bir mənfi keyfiyyətləri var idi ki, onların künc olan evlər künc tərəfdən olar, həmişə qaralır. Paytaxt mikrorayonlarında yerləşən evlərin əksəriyyəti məhz Xruşovka layihəli evlərdir. Hazırda mərkəzə yaxın və göz önündə olan Xruşovka evlərin görünən hissəsinin fasadı şəhərin ümumi görünüşünə uyğun olaraq yenidən qurulur. Memar Sevda Süleymanova Xruşovka layihəli evlərin əslində hazırda yaşam üçün əlverişli olmadığını deyir. Çünki bu binaların fasadı yenidən qurulsa da əslində onların istifadə müddəti artıq bitir. Mansard mərtəbəsi kimi axırıncı damdan istifadə olunur. Görkəm dəyişdirilir bir sözlə, dəyişdirilir. Əlbəttə ki, əvvəlki görkəmindən dəfələrlə yaxşıdır. İnsanlar bəzən kör-körənə müəyyən dəyişikliklər edirlər mənzillərdə. Hansı ki, orada yük götürən divarlarda görürsən ki, zərər yetirirlər. Bu isə binanın möhkəmliyinə əlbəttə ki, ciddi ziyan vurur. Bu binalar doğrudan da ki, konstruktiv cəhətdən möhkəm binalardır. Hətta buna misal göstərə bilərik, 2000-ci ildə zəlzələdə bu binalar çox gözəl davam gətirir. İstənilən halda bu binalar ölkəmizin tarixidir. Hazırda binaların üzərində aparılan restavrasiya işləri də təqdirə layiqdir. Bu gün də el dili ilə desək, Xruşovkaların neçə paytaxt sakininə sığınacaq olduğunu nəzərə alsaq, tam məsuliyyətlə deyə bilərik ki, bu layihəli binalar öz əhəmiyyətini hələ də qoruyub saxlayır. Nurlan Vilayətoğlu, Ziya Allahyarov, Lider TV.
Belə, bugün də sizinlə dünyanın özü qədər qədim sir pərdəsini aralamağa çalışdıq. Xruşovka adlandırılan Sovet zamanından qalma tikillərdən tutmuş, ta ən dəbdəbəli otellərə meydan oxuyan otellərimizdəki millilikdən danışdıq. Bədəndəki xalların mənasına da nəzər saldıq. İndi isə sağollaşmaq məqamıdır. Sağollaşırıq ki, yenidən görsünüzə gələ bilək. Bizdən bu qədər. Sağ olun, salamat qalın. Hə? Necə? Doğrudan, bundan da yavaş. Dünyanı görməyə kim istəməz ki? Səyahətinki də. Onların gözəllikləri bağlı. Gözəlliyi nə idi? Mən elə baxma qonşu. Veriliş qutardı.